Goranboyda meyit qalıqları tapılıb. Rayonun Ballı Qaya kəndində naməlum şəxsə məxsus meyit fraqmentlərinin aşkarlanması faktı ilə bağlı Xocalı rayon prokurorluğuna məlumat daxil olub. Məhkəmə tibb ekspertinin iştirakı ilə hadisə yerinə və fraqmentlərə baxış keçirilibdir və digər prosessual hərəkətlər yerinə yetirilib. Hazırda meyidin şəxsiyyətinin və ölüm səbəbinin müəyyənləşdirilməsi istiqamətində rayon prokurorluğunda araşdırma aparılır.